Ümumiyyətlə, Ermənistan bir dövlət olaraq daimi onun daxili və xarici siyasətində işğalçılıq siyasəti və terror ən mühüm istiqamət olub. Bugün də hiss olunur ki, onlar bu istiqamətdə çox ciddi addımlar atırlar. İstər ölkənin daxilində, istər xaricdə müxtəlif terror təşkilatlarının ayağa qaldırılması, istər ASALA, istər Daşnaqutunun radikal qüvvələri, bunların hamısı məlum məsələdir ki, terrorla məşğul olan və bir sıra dövlətlər tərəfindən terror təşkilatı kimi qəbul olunan qurumlardır. Və bundan da çox ciddi istifadə olunur. Bunlar da maliyyələşdirilən mərkəzlər əsasən xüsusi xidmət orqanları ilə bağlıdır. Özlərinin dövlətin marağına uyğun olaraq hərəkət edilir. Ermənistan bu çirkin marağının altında isə azərbaycanlılara qarşı hər zaman etnik təmizləmə siyasəti dayanıb. 1992-ci ildə Xocalıda baş verən qətliam bunu deməyə əsas verir. Xocalı şəhərində, bu kiçik bir şəhərdir. Burada dinc əhaliyə qarşı uşaqdan tutmuş böyüyə qədər çox ağır bir cinayət, insanlıq üçün ən ağır cinayət olan soyqırım cinayətidir. Nə üçün bunu etdilər? Bu məsələni öyrənmək üçün mən bu məsələ ilə bağlı tədqiqat yapararkən 1918-20-ci illərə qayıtdım. Eyni üsul olan, eyni demək, metodlarla yerli dinc əhaliyə qarşı soyqırım cinayətidir və o zaman hətta belə bir elmi işi də yazım ki, Xocalı soyqırımı 18-ci il mart soyqırımının davamıdır. Məqsəd nə idi? Məqsəd bu torpağı yerli əhalidən təmizləmək və dünyanın bəlkə də ən zəngin torpağı olan bu torpaqlara sahib çıxmaq. Xocalıda baş verən qətliamda əsas cəllatlar isə Ermənistanda zaman-zaman hakimiyyətə gələn şəxslər olub. Xocalıda törətdikləri heç bir insaniyyətə sığmayan bir məsələ idi. Yəni, bu bir milləti ümumiyyətlə yer üzündən silməyə çalışmaq məsələsi idi. Ən ağır ittihamlarla məlum məsələdir ki, 366-cı alayın həm komanda heyəti, eyni zamanda orada ermənilərə qulluq edən millətindən asılı olmayan həmin o zabitlər, əskərlər cinayət məsuliyyəti daşımalıdırlar və bununla bağlı Azərbaycan hüquq mühafizə orqanları tərəfindən bütün təqdimatlar verilib və hətta axtarışlar da gedir. Yəni, yenə də bu istiqamətdə özlərini lider hesab edən istər Koçaryanlar, Sarkisyanlar da əvvəl-axır ciddi bir məhkəmə qarşısında mühakimə olunmalıdırlar və olunacaqlardır. Xocalıya qədər erməni faşistləri, erməni nazistləri həm demək Ağdabanda, ondan sonra Ballıqayada, ondan sonra Qaradağlıda bu cinayətləri törətmişlər və bu cinayətlərin törədilməsində hamıya məlum olan və Azərbaycan demək əskəri tərəfindən məhv edilən Monte Melkonyan iştirak eləmişdi. Bizə məlum olan bütün faktlar demək tədqiqat zamanı əlimizdə var. Və bu demək məsələnin maraqlı tərəfi odur ki, həmin demək cinayət çox yüksək səviyyədə hazırlanmışdı. Və bu şəhərin yer üzündən silinməsi əmri verilmişdi. Bu olub 1992-ci il fevral ayının 19-unda. 1992-ci ildə Xocalıda olduğu kimi 2020-ci ildə də Böyük Vətən müharibəsi zamanı Gəncə, Bərdə, Tərtər və digər şəhərlərin qadağan olunmuş artilleriyadan raket atəşinə tutulması və nəticədə dinc insanların ölümü Ermənistan hakimiyyətinin xislətinin dəyişmədiyini açıq-aşkar nümayiş etdirir. İkinci Qarabağ müharibəsi ərəfəsində də biz gördük ki, bunlar öz xislətindən, ümumiyyətlə bu xarici və daxili siyasətindən əl çəkmirlər. İstər Gəncənin vurulması, Tərtərin vurulması, Bərdənin vurulması, Beyləqan, Ağcabədi, hətta sərhəddən müharibə gedən, necə deyərlər, köhnə təmas xəttindən uzaqda olan ərazilərə bunların atdığı qanunsuz raketlər bir daha göstərdi ki, bunlar öz xislətindən əl çəkən deyillər. Erməni xisləti erməni xislətidir. İstər bildiyiniz kimi 2-ci Qarabağ müharibəsi ərəfəsində Asalanın baş qaldırması, indi də müharibə bitdikdən sonra yenə orada-burada o terror təşkilatlarının baş qaldırması və bizi buna deməyə əsas verir ki, onların xarici və daxili siyasətində terror və işğalçılıq siyasəti bir nömrə kimi daim olub.
Xocalı faciəsi 20-ci əsrin ən dəhşətli faciələrindən idi. Məhz bu səbəbdən də Xocalı faciəsi Xatın, Holokost, Babi Yar, Ruanda, Srebrenitsa kimi soyqırımları ilə bir sırada dayanır. Biz 2-ci Dünya müharibəsini görsək, Yahudi xalqına qarşı törədən soyqırım cinayəti. Ondan sonra isə demək, fransızlar tərəfindən Ruandada və digər Əlcəzairdə törədilən cinayətlər, 1990-cı illərdə artıq başlanan SSR-in dağılması, Yugoslaviyanın dağılmasından sonra həm SSR məkanında, iş növbədə keçmiş SSR məkanında Azərbaycan xalqına qarşı törədilib, Yugoslaviya çökəndən sonra isə orada Bosniya müsəlmanlarına qarşı bu soyqırım cinayəti törədilib. Amma 2-ci Dünya müharibəsində Belarus xalqının demək bir Xatın qəsəbəsi vardı. Orada da Alman nasistləri, özə mən onu da qeyd edim ki, həmin o cinayətin törədilməsində bilavasitə Nijdenin, Dronun həmin o cinayətkar qruplaşmasında olan ermənilər iştirak edib. Buna görə də bu cinayətlərin cəzası demək çox yüksək səviyyədə demək həyata keçirilmədi. Yəni o qruplaşmalar, o hərbi demək, cinayətkarlar bilavasitə nəzərdə tutulan ən ağır cəza ilə cəzalandırılmalıdır. Qeyd edək ki, Xocalı soyqırımı nəticəsində 63 uşaq, 106 qadın, 70 qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirilib.